Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Sumqayıtda 45 yaşlı kişini elektrik cərəyanı vurub öldürüb. Milli Azapaya istinadən bildirir ki, hadisə Yaşıldərə adlanan yaşayış massivində baş verib. 1979-cu il təvəllüdlü Mehman Həsənoğlu Həsənov öz evində elektriklə bağlı iş gördüyü zaman onu cərəyanı vurub öldürüb. Fakt araşdırılır.